Müəllim olmaq üçün repetitor yanına gedilir. Ekspertlər bildirir ki, müəllimlərin işə qəbul imtahanlarından olan suallarla universitetlərdə keçirilən dərslərin məzmunu üst-üstə düşmür. Tərtib olunan suallar orta məktəbdə keçirilən dərslər əsasında olur. Hazırki imtahan materiyi ölkədə repetitorların ən yuxarı səviyyəyə gəlməsinə gətirib çıxarda bilir. Belə ki, hazırda ali məktəbdə imtahan iştirakçısının əldə etdiyi biliklər ona imtahanın gedişində, test mərhələsində, müsahibə mərhələsində bir kömək olmur. O da məcbur qalır bu və ya digər xidmətləri göstərən şəxslərə, yəni MİQ imtahanına hazırlıq, müsahibəyə hazırlıq olan şəxslərə müraciət edirlər. Yəni müəllim olmaq istəyən şəxs müəllim olmaq üçün müəllim yanına hazırlıq edir. Və onlar demək olar ki, onun 4 il ərzində aldığı təhsilin heç bir xeyri, faydası, əhəmiyyəti olmur, amma hansısa bir kursda və ya hər hansı bir tədrisi təşkil edən təlimçinin verdiyi biliklər daha çox fayda olur. Dünya təcrübəsinə baxanda təhsil üzrə inkişaf etmiş ölkələrdə ali təhsilin müəyyən pilləsini başa vuran şəxslər orta məktəblərdə müəllim kimi fəaliyyət göstərə bilər. Finlandiyada orta təhsil məktəbində müəllim olmaq üçün mütləq şəkildə siz magistr təhsilinə cəlb olunursunuz və bundan sonra sizin ali təhsil müddətində əldə etdiyiniz bilik və bacarıqlar yoxlanılır. Sizin pedaqoji peşəkarlıq səviyyəniz yoxlanılır. Həmçinin qardaş Türkiyədə belə bu belədir. Yəni atanma qaydasında ali təhsil müəssisələrində təhsil aldığı müddət ərzində göstəriciləri yüksək olan müəllimlər bu və ya digər təyinat yolu ilə, yəni müxtəlif vakansiyalar elan edilməklə təyinatı həyata keçirilir. Amma bizim orta təhsil məktəblərindən işləməyə gələn müəllimlərin 4 il ərzində hətta qiymətləri ən zəif olsa belə onlar MİQ imtahanına müvafiq balı toplayır. Yerlərsa onlar müəllim olmaq hüququna malik olurlar. Qeyd edək ki, müəllimlərin işə qəbul imtahanı üzrə test imtahanı vermiş 50.264 namizəddən 5.740 nəfəri vakansiya seçimində uğur qazanaraq müsahibə mərhələsinə dəvət olunub. Fidan Əsədli, Ramil İbrahimov, Kənan Qafar, Xəzər Xəbər.